Ağstafa rayonunda 1981-ci il təvəllüdlü Samir, 1973-cü il təvəllüdlü tanışı Mayanı öldürüb. Samir 2005-ci ilin aprel-may aylarında Ağstafa şəhərində tanış olduğu Maya ilə intim münasibətdə olmaq məqsədi ilə ətrafda yaşayış olmayan yerə, Ağstafa çayının Poylu kəndi ərazisindən keçən hissəsinə, çay sahilinə aparmaq məqsədi ilə ona zəng edib. Daha sonra Maya ilə Ağstafa dəmir yolu stansiyasının yaxınlığında dayanacaqda görüşüb və avtobusla Poylu kəndi ərazisinə, telestudiya deyilən yerin yaxınlığına gəliblər. Avtobusdan enib, Ağstafa Poylu avtomobil yolunun kənarından çayın sahilinə uzanan dərə yolu ilə 2-3 kilometr piyada gediblər. Çayın sahilinə təxminən 40 metr qalmış Maya intim münasibət üçün təklif edilən məbləğin az olduğunu, əlavə pul verdiyi halda cinsi əlaqədə ola biləcəyini bildirib. Samir Mayanın tələbini özünə qarşı hörmətsizlik kimi qəbul edib, cinsi əlaqəni başa tutmadığı halda bu qədər yolu boşuna gəlməsindən hiddətlənib. O, tələblərinə cavab verməyən şəxsi istənilən yerdə cəzalandırmaq, pulun az olması səbəbilə oradan uzaqlaşmaq və geri qayıtmaq niyyətində olan Mayaya gücünü nümayiş etdirmək məqsədi ilə bıçağı cibindən çıxarıb. Ətrafda kimsənin olmamasından istifadə edərək, ayaq üstə və üzbə üz vəziyyətdə Mayanın bədəninin müxtəlif nahiyələrinə zərbələr vuraraq onu qətlə yetirib. Daha sonra çayın sahilinə gedib, bıçağı çay dərəsində atıb, qana bulaşmış əllərini çayda yuyub. Sonra yaşadığı kəndə qayıdıb, meyidin açıq səhədə qalmasından qısa müddət ərzində kənar şəxslər tərəfindən tapılmaqla törətdiyi cinayəti əməlinin ifşa olunacağından ehtiyatlanıb və həmin tarixdə Poylu kəndində həmkəndlisi Elvinlə görüşərək cinayət hadisəsi barədə ona danışıb, meyidin gizlədilməsində ona köməklik istəyib. Elvin onun xahişi ilə birlikdə hadisənin baş verdiyi yerə gəliblər. Dərənin yanında quyu qazaraq qadının meydini orada bastırıblar. Xatırladaq ki, Samir 2006-cı ilin avqustunda yaxın dostu, həmin vaxt orta məktəbin 11-ci sinifində oxuyan Elvinlə bircə iki nəfəri, Fəzail və valideni xüsusamasızlıqla öldürərək onların meydini yandırıblar. Məhkəmənin hökmü ilə Elvin 10 il, eyni maddələrlə ittiham olunan Samir isə 15 il müddətinə azadlıqdan məhrum ediliblər. Samir cəzasını başa vurduqdan sonra 2021-ci ildə avqustunda azadlığa çıxıb. 2023-cü ilin əvvəlində isə onun 2005-ci ildə Mayanı da qətlə yetirdiyi müəyyənləşib. Həbs edilən Samir illər öncə qadını öldürüb bastırdığı yeri göstərib, meydin qalıqları tapılaraq ailəsinə təhvil verilib. İstintaq orqanı tərəfindən Samirin barəsində Cinayət Məcəlləsinin 120.2.2 xulqanlıq niyyəti ilə adam öldürmə maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Samir elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O bildirib ki, Ağstafa rayonunun Poylu kəndində yaşayıb və əkinçiliklə məşğul olub. Tarixini dəqiq xatırlamıram, lakin 2005-ci ilin aprel-may aylarında həmkəndlim Sevilin vasitəsilə Maya adlı xanımla tanış oldum. Sevilin fahişəliklə məşğul olduğunu bildiyim üçün Mayanın da həmin tipli xanım olduğunu yəqin etdim. Sevildən Mayanın mobil telefon nömrəsini aldım, onunla əlaqə saxlayaraq tanış oldum. Bir müddət telefonla danışdım, deyə Samir ifadəsində göstərib. Təqsirləndirilən şəxs qeyd edib ki, 2005-ci ildə gündüz saatlarında Ağstafanın Qırlı kəndində yaşamış bacısı Gülnarəgilin evindən öz kəndlərinə qayıdan zaman Mayaya zəng edib. Mayaya görüşüb, intim münasibətdə olmaq istədiyimi bildirdim. O da intim münasibətinin qarşılığında 3 şirvan
məbləğində pul istədi. Sərxoş olduğum üçün və könlümdən qadınla intim münasibətdə olmaq keçdiyinə görə Mayanın təklifinə tərəddüdsüz qəbul etdim. Təxminən 1-2 saat sonra Axstafa dəmir yolu stansiyasının yaxınlığında poylu avtobus dayanacağında görüşdük. Birlikdə Axstafa poylu marşrutu üzrə avtobusa mindik. Yolun poylu kəndi ərazisindən keçən hissəsində telestudiya deyilən yerdən təxminən 3 metr aralıda avtobusdan düşdük. Mənim təklifimlə və göstərdiyim marşrut üzrə poylu kəndi istiqamətinə dərə ilə hərəkət etdik. Məqsədim Mayanı Axstafa çayının sahilinə aparmaq, heç kimin olmadığı yerdə və heç kimin görə bilməyəcəyi şəraitdə onunla intim münasibətdə olmaq idi. Axstafa çayının sahilinə təxminən 40 metr qalmış Maya getdiyimiz yerin intim münasibətə uyğun gəlmədiyini, qiymətin də az olduğunu bildirdi. Narazılıq edərək geri qayıtmaq istədi. Mayaya uzun yol gəldiyimizi, xeyli vaxt sərf etdiyimizi dedim. İntim əlaqədə olmağı təkid etdim. O qarışqırıq səs-küy saldı və polisə şikayət edəcəyini bildirdi. Deyə Samir ifadəsində göstərib. Samirin sözlərinə görə 2022-ci ildə Tovuz bazarında sübürcə satarkən aldığı və daim üzərində gəzdirdiyi bıçaqla Mayanın sinə mədə nahiyəsindən 2 dəfə vurub. Maya əvvəlcə dizi üstə yerə yıxıldı. Sonra sağ çiyini üstə uzandı. Mən də çayın sahilinə gedərək bıçağı çayın dərinliyinə doğru attım. Çayda əl üzümü yudum. Sonra Mayanın yanına qayıdaraq öldüyünə əmin oldum. Xəndək qazmaq və meydi həmin xəndəkdə bastırmaq qərarına gəldim. Gəldiyim yolla piyada geri qayıtdım. Törətdiyim cinayət barədə tanışım Elvinə danışdım. Ondan bel gətirməsini, meydi bastırılmasında mənə köməklik etməsini xahiş etdim. Elvin evlərinə gedərək 2 bel götürdü, yanıma qayıtdı. Birlikdə meydi olduğu qolpuna getdik. 3-4 metr aralıda quyu qazdıq. Meydi də artıq atdıq. Sonra da meydin olduğu quyuya tullayıb, üzərini torpaqla bastırdıq, deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Təqsirləndirilən şəxs qeyd edib ki, Mayadan xoşu gəldiyi üçün tez-tez ona zəng edib. Axırıncı dəfə hadisə baş verən günü intim münasibət məqsədi ilə onunla telefonla danışmışam. Mayanı öldürdükdən sonra cinayəti gizlətmək, onun ölmədiyi, hələ də yaşadığı görüntüsünü yaratmaq məqsədi ilə üzərindəki telefonu və mobil nömrəni götürmüşəm. 2006-cı ilin aprel ayına kimi həmin telefon cihazının və mobil telefon nömrəsini özümdə saxlamışam. Mobil nömrəni müxtəlif telefon cihazlarında aktiv edirdim. Həmin nömrəni aktiv edən kimi müxtəlif zəngcilər gəlirdi. Xatırlamadığım qədər tanımadığım bir nəfər xanım da zəng edərək Mayanı soruşdu. Ona nömrəni mən işlətdiyimi, bir də zəng etməməsini dedim. Xatırladığım qədər 2006-cı ilin aprelində həmin mobil telefonun cihazını və nömrəni qıraraq atdım, deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Təqsirləndirilən şəxs bildirib ki, Elvinlə birlikdə törətdiyi başqa cinayətə görə 2006-2021-ci illərdə məhkum olunub, Elvin 2017-ci ildə intihar edərək özünü öldürüb. Bu cinayət işinə Gəncə Ağır Cinayətlər Məhkəməsində baxılıb, məhkəmənin hökmü ilə Samir Cinayət Məcəlləsinin 120.2.2 maddəsi ilə təqsirli bilinib və 15 il müddətinə azadlıqdan məhrum edilib. Ağır cinayətlərə dair işlər üzrə məhkəməsinin 2007-ci il tarixli hökmü ilə Samirin barəsində Cinayət Məcəlləsinin 120.2.1 bir qrup şəxs, qabaqcadan əlbir olan bir qrup şəxs, mütəşəkkil dəstə və ya cinayətkar birlik tərəfindən adam öldürmə, 120.2.4 xüsusi amansızlıqla və ya ümumi təhlükəli üsullə adam öldürmə, 120.2.6 başqa cinayəti gizlətmə və ya
onun törədilməsinin yüngülləşdirilməsi məqsədilə, habelə zorlama və ya seksual xarakterli başqa zorakı hərəkətlərlə əlaqədar adam öldürmə, 120.2.7 iki və ya daha çox şəxsi öldürmə, 177.2.1 qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən oğurluq və 185.2.1 qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən talama məqsədi olmadan qanunsuz olaraq avtomobil və ya başqa nəqliyyat vasitəsini ələ keçirmə maddələri ilə təyin edilmiş və çəkilmiş 15 il müddətinə azadlıqdan məhrum etmə cəzası hazırki hökm üzrə təyin edilmiş qəti cəza müddətinə hesablandığından cəza çəkilmiş hesab olunur. Təqsirləndirilən şəxsin barəsində seçilmiş həbs qətimkan tədbiri ləğv edilib, o məhkəmə iclas zalından həbsdən azad edilib.